Son zamanlarda süni intellekt sahəsi o qədər sürətlə inkişaf edir ki, demək olar ki, onun sürətinə yetişə bilmirik. Və hər gün ya da hər həftə yeni bir alət ortaya çıxır və həmin alət insanların həyatını asanlaşdırır. Əgər siz də bu qarmaqarışıqlıqdan bezmisinizsə və sizə lazım olacaq süni intellekt alətləri axtarırsınızsa, bu videoda sizə istifadə edə biləcəyiniz 10 pulsuz süni intellektdən bəhs edəcəm. Elə isə bu tarzda daha çox video görmək üçün kanala abunə olmağı unutmayın, biz isə başlayaq. İlk bəhs edəcəyim süni intellekt vasitəsi təbii ki, ChatGPT olmalıdır, çünki ChatGPT bu axımı başladan, yəni bu tendensiyanı başladan alətlərdən birincisidir. OpenAI tərəfindən yaradılmış bu süni intellekt vasitəsi sizə hər mövzuda məsləhət verə bilər və məlumat verə bilər. Düzdür, internetə bağlı olmasa da və bazasındakı məlumatlar 2021-ə qədər olsa da yenə də bəzi mövzularda aktual xəbərləri və məlumatları sizə verməyə mümkündür. İstəsəniz siz ChatGPT-yə mahnı sözləri yazdıra bilərsiniz, ssenarilər yazdıra bilərsiniz, mətnlər, blog yazıları, reklam mətnləri, postlarınızı üçün yazılar və hər şey yazdırmaq mümkündür. Demək olar ki, mətnlə yazmaqla bağlı hər şeyi bu alət vasitəsilə həyata keçirmək mümkündür. Daha sonra OpenAI ChatGPT-ni yüksəldərək ChatGPT 4-ü ortaya çıxardı və bu da artıq ChatGPT-nin daha yüksəlmiş versiyasıdır, üstəlik internetə bağlı olan və daha güncəl versiyasıdır. Təbii ki, bu versiya puldur deyə çox insan bundan istifadə etmək istəmir. Amma bu nəvəzində sizə ChatGPT Plus alternativi olaraq istifadə edə biləcəyiniz bir süni zəkadan bəhs edəcəm. Bu alətin adı isə Bing AI-dir. Yəni Bing axtarış motoru olaraq istifadə etdiyi axtarış motorunun daxilində Bing Chat deyə bir AI vasitəsi yaradıb və həmin chatdə birbaşa ChatGPT-nin Plus versiyasını, yəni ChatGPT Plus-ın özəlliklərini istifadə edir. Demək olar ki, Bing firması öz daxilində ChatGPT Plus-ı əlavə edib və Bing AI adında bir chat bot ortaya çıxarıb ki, bu bot vasitəsilə eyni ilə ChatGPT-dən soruşduğunuz şeyləri soruşa bilərsiniz. İstədiyiniz mövzuda araşdırma apara bilərsiniz, istədiyiniz sualları soruşa bilərsiniz, hər hansı bir prosesin necə işləməsini və yaxud hər hansı bir işin necə görülməsini addım-addım sizə izah eləməsini istəyə bilərsiniz və s. ChatGPT-dən sonra növbəti çox tanınan AI vasitələrindən biri də Midjourney idi və Midjourney hal-hazırda pullu olduğuna görə çox insan bundan istifadə eləmir. Pulsuz olduğu dönəmlərdə insanlar bundan çox istifadə edirdi və text-to-image aləti vasitəsilə insanlar şəklini görmək istədikləri şeyləri yazırdılar, yəni promptları yazırdılar və həmin promptlar sayəsində AI bizə generasiya olunmuş şəkillər verirdi. Məsələn, siz təsəvvürünüzə uyğun bir söz yazırsınız və həmin cümləyə, həmin özəlliklərə, sözlərə uyğun olaraq AI, yəni Midjourney isə şəkillər verir. Bu təbii ki, qrafik dizaynerlərin çox işinə yarayırdı, yəni istədikləri ikonları tapmaq üçün və yaxud ağlında olan manipulasiyaları həyata keçirmək üçün bu kimi şeylərdən istifadə edirlər. Bir növ ilham almaq mənbəyi idi. Amma Midjourney sonradan pullu olduğuna görə təbii ki, bunun da pulsuz versiyaları çıxdı və bunlardan biri də BlueWillow.ai-dir. Bu AI vasitəsilə yenə text-to-image özəlliyini istifadə edə bilərsiniz və həmin özəlliyi sayəsində promptlarını yazdığınız sözləri AI özü generasiya edərək sizə uyğun şəkillər verəcək. İstəsəniz həmin şəkillərin üstündə düzəlişlər edə bilərsiniz, dəyişdirə bilərsiniz, postlarınızda, illüstrasiyalarınızda və dizaynlarınızda istifadə edə bilərsiniz. Elə şəkil mövzusunda davam eləmişkən sizə ClipDrop-dan bəhs eləmək istəyirəm. ClipDrop da AI tərəfindən gücləndirilmiş bir şəkil edit vasitəsidir və burada artıq şəkillərinizi müxtəlif hallara sala, müxtəlif effektlər verə, arxa fonunu silə və başqa bütün özəllikləri istifadə edə bilərsiniz. Təbii ki, saytın özündə çoxlu əlavə özəlliklər var. Yəni şəkillərin ölçülərini dəyişdirmək, arxa fonu prompt yazaraq dəyişdirmək və s. Xüsusilə də məhsullarınız üçün şəkillər yaratmaq istəyirsinizsə bundan istifadə edə bilərsiniz. Və text-to-image alətindən istifadə edə biləcəyiniz növbəti bir süni zəka vasitəsi də Playground.ai-dir. Və bu AI sizə 1000 şəkil generasiya eləməyə imkan verir və eyni ilə Midjourney kimi və yaxud digər BlueWillow kimi siz text yazaraq həmin promptlar vasitəsilə şəkillərinizi yarada bilərsiniz. Bunu nəinki şəkillər yaratmaq üçün, sosial media postlar yaratmaq üçün, illüstrasiyalar yaratmaq üçün, manipulasiyalar yaratmaq üçün, üstəlik prezentasiyalar yaratmaq üçün istifadə etmək mümkündür. Növbəti bəhs edəcəyim AI Eleven Labs adlanır və bu Eleven Labs daxilində müxtəlif şəkildə generasiya olunmuş səslər mövcuddur. Bu səsləri təbii ki, videolar yaratmaq üçün istifadə edə bilərsiniz. İlk növbədə təbii ki, siz AI səslərindən birini seçməlisiniz, çünki Eleven Labs daxilində çoxlu səsləri var, yəni generasiya olunmuş səsləri var və bu səslərdən seçdikdən sonra aşağıda text hissəsinə səsləndirməli olduğunuz mətni yazırsınız və mətni yazdıqdan sonra da həmin AI sizin mətni uyğun tələffüzdə, uyğun intonasiyada səsləndirir. Pulsuz paketdə istifadə edə bilərsiniz, çünki pulsuz paketin daxilində də müxtəlif səslər mümkündür və onlardan da birini seçmək mümkündür. Amma pullu paket istifadə edəndə siz müəllif hüququna sahib olmuş olursunuz. Yəni irəlidə siz YouTube kanalı açsanız və bu səslərdən istifadə eləsəz, tam şəkildə monetizasiya edə bilirsiniz. Yəni həmin kanaldan pul qazansanız, sizə heç bir müəllif hüququ və s. gələ bilməz. Növbəti və çox yayılmış bir AI aləti də
Adobe Podcast-dir. Ümumiyyətlə Adobe firması AI alətlərini ən çox inteqrasiya edən şirkətlərdən biridir. Yəni həm Photoshop Beta, həm də Adobe Premiere üçün müxtəlif AI alətlərindən istifadə edib və həmin AI alətlərini işləri daha da asanlaşdırmaq üçün istifadə edir. Yəni növbəti alətin biri də Adobe Podcast-dir ki, bu süni alət vasitəsilə siz səslərinizi studiyada səslənmiş kimi göstərə bilərsiniz. Bu deməkdir ki, artıq peşəkar videolar yaratmaq üçün sizin heç bir bahalı mikrofona ehtiyacınız qalmır. Sadəcə ses yazmanı eləyirsiniz və bu sayta daxil olduqdan sonra səsinizi bu sayta əlavə edirsiniz. Daha sonra həmin sayt bəzi dəyişikliklər edir, sizə səsinizi mükəmməl şəkildə geri verir. İstəyirsinizsə elə birlikdə bu saytı yoxlayaq. Hər birinizə salamlar. Hal-hazırda səsimi telefonla yazdıram və həmin səsi Adobe Podcast vasitəsilə necə dəyişdirə biləcəyimizi görəcəyik. Karakter AI sizə müxtəlif karakterlərlə danışmağa və onların özəlliklərinə uyğun cavablar almağa kömək edir. Məsələn, siz bu sayta daxil olub Elon Musk ya da ki, oradakı digər insanlardan birini seçə bilərsiniz. Təbii ki, bu insanlar çox tanınmış insanlardır və onlarla danışa bilərsiniz ki, həmin AI həmin insanların fəaliyyətlərinə uyğun olaraq sizə cavablar verəcəklər. Təbii ki, bu tam dəqiq cavablar olmayacaq, amma yenə də müəyyən fikirlər almaq üçün, müəyyən ilhamlar almaq üçün bu saytdan istifadə etmək mümkündür. Növbəti bəsiləyəcəyim süni zəka aləti də runwaymill.com-dur. Bu alət vasitəsilə siz şəkilləri başqa şəkillərə çevirə bilərsiniz və yaxud promptları şəkillərə çevirə bilərsiniz. Daha sonra tekstinizi videoya çevirə bilərsiniz, hətta videonun daxilində müxtəlif animasiya effektləri yarada bilərsiniz. Bir sayt daxilində müxtəlif alətlər var və üstəlik bu saytdakı product hissəsinə daxil olub həmin alətləri, yəni tool-ları istifadə etmək mümkündür. Hələ ki, bunlar bizə pulsuz təqdim olunur, odur ki, pullu olmadan yoxlamanız məsləhətdir. Və son olaraq bəsləyəcəyim AI alətinin adı Lumen 5-dir. Lumen 5 sizə sürətli şəkildə videolar və prezentasiyalar hazırlamağa imkan verir ki, digər vasitələrlə eləsək, bizim daha çox vaxtımızı alan şeyləri burada sürətli eləmək mümkündür. Və AI tərəfindən dəstəkləndiyinə görə bəzi işləri daha sürətli, daha asan və daha rahat görə bilərik. Məsələn, videolardakı rəngləri dəyişdirmək, animasiyalar vermək, tekstləri, yazıları dəyişdirmək və görselləri seçmək kimi vasitələri, yəni işləri bu AI vasitəsilə sürətli edə bilərsiniz və bu da həm sizə vaxt qazandırmış olur, həm də ki, daha yaxşı cəlbedici videolar ya da təqdimatlar yaratmağınıza səbəb olur. Beləcə bu videoda pulsuz istifadə edə biləcəyiniz 10 süni zəkadan bəhs etdim və bu alətləri istədiyiniz hər yerdə, həm biznesdə, həm sosial mediada, həm məzmun yaratmaqda və istənilən şeydə istifadə edə bilərsiniz. Gedək sadəcə sizin təsəvvürünüzü inkişaf elətdirib, bunlardan necə istifadə edəmək olar ya da necə pul qazanmaq olar şəkildə düşünməyiniz qalır. Elə isə başqa videolarda görüşmək ümidi ilə sağlıqla qalın.